vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Yaşama gözəldir efirdə dair bən efirində izləyirsiniz. Biz bugün çox önəmli bir mövzuya diqqət çəkəcəyik. Xanımlarımız diqqətli olsunlar. Elə anonslarımızdan da gördünüz. Ümumiyyətlə, oktyabr ayı süd vəzinin xərçəngi ilə həm mübarizə, həm də ona diqqət çəkmək məqsədi ilə bütün dünyada qeyd olunur. Və bütün onkoloq, mamologlar, onkologiya sahəsi ilə məşğul olan mütəxəssislər dünyanın diqqətini bu sahəyə qorunmağa və bu xəstəliyi ilkin mərhələdə aşkarlamağa çağırır. Mütəxəssisimizi sizə təqdim edeyim ki, dərhal müzakirəmizə başlaya bilək. Onkoloq, mamoloq Rəna Niftəliyeva Azərbaycan Tibb Universitetini fərqlənmə diplomu ilə bitirib. 1996-1997-ci illərdə Azərbaycan Tibb Universitetinin onkologiya kafedrasında onkoloq ixtisası üzrə internatura keçib. Almaniya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin keçirdiyi tədbiqi homotoksikologiya üzrə elmi praktik seminarın ABC mərhələlərində segmentar metamerik biotənzimləyici, sanum və mikrobioloji terapiya mövzularına həsr olunmuş seminarlarda iştirak edərək sertifikatlar qazanıb. Süd vəzi xəstəliklərinin və limfa düyünü problemlerinin biotənzimləyici terapiya ilə müalicəsində uğurlu praktik nəticələri var. Almaniyada keçirilən yüksək dozalı vitamin C-nin xəstəliklərin müalicəsində tətbiqinə dair ikinci beynəlxalq konfransın iştirakçısıdır. 2011-ci ildən bioloji təbabət klinikasında onkoloq mamoloq kimi fəaliyyət göstərir. Eyni zamanda baş həkimin müalicə işləri üzrə müavinidir. Hal-hazırda isə studiyamızdadır və tamaşaçılarımızın marağında olan suallara cavab verəcək. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Yeri gəlmişkən, mən elə müzakirəmizə başlamazdan öncə tamaşaçılarımıza bu barədə səslənmək istəyirəm. Bayaq mən qeyd elədim ki, oktyabr ayının sonuna qədər, ümumiyyətlə, oktyabr bu mövzuya bağlı həssas ay sayılır deyə bilərik. Məhz buna görə də oktyabr ayının sonuna qədər elə bu ay nəzərə alınaraq bioloji təbabət klinikasında doktorun qəbulu ödənişsiz olacaq. Gözəl fürsətdir, xüsusilə də müayinə olunmaq istəyən xanımlarımız ki, doktorla bir məsləhətləşsinlər. Bax, o xanımlarımız rahatlıqla gedib üz tuta bilərlər. Ən azından məsləhət sizin üçün ödənişsiz olacaq. Doktor, hər vaxtınız xeyir olsun. Çox şad olduq sizi burada görməyimizə. Bugün diqqət çəkəcəyimiz o mövzu ki, var. Düşünürüm ki, bu mövzuda xanımlarımız ciddi bilgili olmalıdır. Çünki bunun qabağını almaq üçün bizə bilgi lazımdır. Nədir doktor süd vəzinin xərçəngi? Hansı əlamətlərlə gələr? Ümumiyyətlə, bunun yaranışının səbəbləri nədir? Məsələn, anonsumuzda bir cümlə səsləndi ki, hormonal dərmanlar nə dərəcədə əsası var? Süd vəzi xərçəngi qadınlar arasında ən çox rast gəlinən xərçəng növüdür. Artıq demək olar ki, hər 8-10 qadından biri həyatı boyunca süd vəzi xərçəngi ilə rastlaşır. Ümumiyyətlə, dünyada hər il 2 milyona qədər qadın süd vəzi xərçəngi olur. Və getdikcə bu xərçəng xəstəliyi, təəssüf ki, həm yaşa görə cavanlaşır, həm də sayı artır. Bu xəstəliyin qarşısını almaq isə mümkündür. Və bu mümkündür, necə mümkündür? Biz o qədər bilgili olmalıyıq ki, xərçəng xəstəliyinin, həmçinin süd vəzi xərçənginin qarşısını ala bilək. Süd vəzi xərçəngi, süd vəzidə yerləşən hüceyrələrin xarici mühit amillərinin, daxili mühit amillərinin təsiri nəticəsində genetik aparatının pozulması nəticəsində əmələ gəlir. Və bu genetik aparatı pozulmuş hüceyrələr sürətlə bölünüb çoxalı bir şiş kütləsi yaradır. Əgər vaxtında aşkarlanarsa, müalicə olunarsa, xəstəlik tamamilə sağala bilər. Əks halda isə şiş kütləsi nəinki böyüyüb, süd vəzidə böyüyüb çoxala bilir, eyni zamanda qan damarlarına, limfa damarlarına keçərək yaxın və uzaq orqanlara yayılır və nəticədə metastaz dediyimiz kütlələr yaradır və ağır xəstəliyə, bəzən isə sağalması mümkün olmayan xəstəliyə gətirib çıxardır. Biz oktyabr ayında həmişə dünyanın fikrini, bütün xanımların fikrini süd vəzi xərçəngi ilə mübarizəyə yönəldirik. Bütün dünyada belədir, çəhrayı oktyabr adı adlandırırlar bu ayı. Niyə diqqət çəkirik? Ona görə ki, ildə bir dəfə süd vəzi mayinəsi keçmək bəs edir ki, bu xərçəng xəstəliyini, bu bəlanın vaxtında aşkarlayaq və müalicəyə cəlb edək və bu xəstəlik vaxtında aşkarlanarsa, çox asanlıqla, qısa müddətə müalicə olunur və xəstələrimiz, xanımlarımız daha uzun yaşayır. Məsələn, birinci mərhələdə aşkarlanmış şiş olan xanımların 85-90% 20 il və daha uzun yaşaya bilirlər.
Deməli, bunun qarşısını almaq mümkündür, sadəcə zamanında bilinməsi önəmlidir. Doktor, bunu yaradan faktorlara zəhmət olmasa toxunaq və sonra əlamətlərini də qeyd eləyək. Çünki bir xəstəlikdə əlamət çox önəmlidir. İnsanların da elə yanlış bildikləri əlamətlərdir. Yəni, əlaməti əgər doğru bilərsə ki, hə, bu hansı xəstəliyin çağırışıdır, insan zamanında ayılar həkimə getmək üçün. Gəlin elə yaradan faktorlarından danışaq ki, məsələn, bunu hansı faktorlar üzə çıxarar. Məsələn, bir neçə dəfə mən şov proqramlarında hətta belə sujetlərə rast gəldim ki, davamlı stres keçirən xanımlar olaraq, məsələn, türk seriallarından nümunələr gəldi, dünya kino seriallar, dünya kinolarından nümunələr gəldi ki, yəni daima o stresdə olan, gərgin həyat yaşayan xanımlarda da bu olurmuş və aralarında da kifayət qədər süd vəzi problemlərinə müalicə alanlar var. Ona görə səbəbləri maraqlıdır, yəni bunu nə əmələ gətirir, niyə yaranır? Ümumiyyətlə, risk faktorları deyilən bir faktorlar var ki, həmin risk faktorları daşıyan xanımlar arasında süd vəzi xərçəngi daha çox rast gəlinir. Əsas risk faktoru qadın olmaqdır. Çünki qadınlar arasında bu xəstəlik daha, bəli, 101-ə nisbətində qadınlar arasında rast gəlinir. Yəni, 100 qadın xəstələnərsə, bir kişi xəstələnir, belə deyək. İkinci faktor yaş faktorudur. Yaş artdıqca, bütün orqanların xərçəng xəstəliyi yaş artdıqca daha çox rast gəlinir. Çünki orqanizm xarici daxili mühit amillərinin təsirinə daha uzun müddət məruz qalır və s. Və süd vəzi xərçəngi də yaş artdıqca daha çox rast gəlinir. Və buna görə də biz yaş artdıqca daha sıx müayinələri məsləhət görürük. Sonraki faktor genetik faktordur. Ailə və yaxınlarında süd vəzi xərçəngi olan insanlar arasında süd vəzi xərçəngi daha cavan yaşlarda rast gəlmə ehtimalı var və genlər var, BRCA1, BRCA2 geni. Bu genin daşıyıcı mutasiya, gen mutasiyasının daşıyıcılarında süd vəzi xərçəngi olasılığı 85%-ə qədərdir. Və bunlar genetik müayinə olunmalıdır. Ailə və yaxınlarında süd vəzi xərçəngi olan xanımlar bu genetik müayinə olunmalıdırlar və əgər belə bir genin daşıyıcısı olarlarsa, bu zaman həm onların arasında biz sıx kontrol daha sıx müşahidə aparırıq, həm də süd vəzi xərçənginin qarşısını almaq üçün müəyyən tədbirlər var, onlar görülür və bu müayinələri aparmaq üçün Afgen Genetik Mərkəzinə müraciət edə bilərlər. Burada hər cür genetik analizlər aparılır, eləcə də süd vəzi xərçənginə səbəb olan genlərin müayinəsi aparıla bilir. Genetik faktorlardır. Bunlar dəyişə bilməyən faktorlardır. Və biz onun qarşısını ala biləcəyimiz faktorlar var. Bu faktorlar əsasən nədir? Spirtli içkilərdən və siqaretdən istifadə edən zərərli vərdişləri olan xanımlar. Bu xanımlar arasında süd vəzi xərçəngi 20% daha çox rast gəlinir. Digər bir faktor piylənmə. Artıq çəkisi olan xanımlar daha çox süd vəzi xərçəngi rast gəlinir və düzgün qidalanmama. Düzgün qidalanmaq dedikdə bizim qəbul etdiyimiz qidaların içərisində olanlar və olmayanlar. Olmayanlar, yəni bol vitaminlər, minerallar olmasa, eləcə də kalori artıq olsa, yağlı qidalardan çox istifadə etdikdə bu həm də artıq çəkiyə səbəb olur. Bu baxımdan süd vəzi xərçənginin yaranma ehtimalını artırır və idmanla məşğul olmaq da həm süd vəzi xərçəngin qarşısına alır. Eyni zamanda artıq çəkidən azad olmaq üçün bir üsuldur deyə idmanla gündəlik ən azı yarım saat idmanla məşğul olan xanımlar arasında süd vəzi xərçəngi azdır. Yəni, əsas faktor az hərəkətlilik, düzgün qidalanmamaq və bunların nəticəsi olaraq eyni zamanda piylənmədən, artıq çəkidən əziyyət çəkən xanımlar daha çox risk qrupuna aiddirlər və risk qrupu arasında daha çox biz estrogenlərin günahlandırırıq süd vəzi xərçəngin əmələ gəlməsində. Həyatı boyu kim estrogenlərin təsirinə daha çox məruz qalırsa, onlarda süd vəzi xərçəngi çox rast gəlinir. Bu, erkən 12 yaşından tez adət dönəmi başlayan, eyni zamanda gec 53 yaşından sonra menopauza girən xanımlar da arasında daha çox rast gəlinir. Bundan başqa, eyni zamanda gec 30
35 yaşından sonra birinci doğumunu yapan, süd əmizdirməyən və yaxud da heç süd verməyən, heç doğum yapmayan xanımlar arasında da süd vəzi xərçəngi statistik olaraq daha çox rast gəlinir. Və stresə mən qeyd edeyim, stres faktoru olaraq bu bir tədqiqat aparıldı Amerika Birleşmiş Ştatlarda. Onlar stres faktorunun o kadar da önemli olmadığını vurguladılar. Yani ki, eğer hanımda bir onkoloji hastalık varsa, süd vəzi xərçəngi varsa, bu zaman stres faktorları onun daha tez inkişaf etmesine sebep olar. Ama stres faktorları tek olarak süd vəzi xərçəngi yaratmaz. Yani çok az faiz olarak yarada bilər. Əsasən niyə deyirdilər stres faktorlu? Çünki bu insanlar uşaqlıqdan anasını itirmiş, özü də süd vəzi xərçəngindən, xərçəng xəstəliyini itirmiş insanları düşünürdülər ki, onlar stres aldılar və sonra genetik faktorları öyrənəndən sonra məlum oldu ki, bu insanların böyük bir qismi stres deyil, genetik süd vəzi xərçəngi geninin daşıyıcılarıdır və bu baxımdan stres o qədər də önəmsənilmədi bu tədqiqatlarda. Çox maraqlıdır. Doktor, mən hormonlar barəsində bir qədər sizin izahınızı almaq istəyirəm. Niyə? Çünki bir çox xanımlarımız var ki, siz çox yaxşı bilirsiniz bu sahədə ki, qorunmaq üçün həblərdən istifadə olunur, hormonal həblər istifadə olunur. Eyni zamanda da bir çox xroniki xəstəliklər var ki, yenə də onların müalicəsi bugün tibbdə daha çox hormonal həblərlə mümkündür. Həmin xanımların təhlükəsi var mı? Hormonal həblər dedikdə xanımların əsasən süd vəzi xərçənginə səbəb ola biləcək yenə də estrogen tərkibli hormonlardan gedir söhbət. Bunları xanımlar əsasən hamiləlikdən, arzu olmayan hamiləlikdən qorunmaq üçün istifadə edirlər və bir də menopauz, erkən menopauz başlayarsa və yaxud da bir qədər uzatmaq üçün hormon əvəz edici preparatlardan istifadə edirlər. Sadəcə son zamanlar tədqiqatlar göstərir ki, əgər uzun müddət, məsələn, qoruyucu hormonal vasitələrdən 14-15 ildən artıq dayanmadan istifadə etsələr, bu zaman süd vəzi xərçəngi riski artır. Və menopauza girən xanımlarda isə 5 ildən artıq olmayaraq bu dərmanın istifadəsi məsləhət görülür. Eyni zamanda bu preparatı yazan həkim xanımları süd vəzi müayinəsi etməlidir. Bu ultrasəs müayinəsi, yaxşı olar ki, bir mammoloq müayinəsi tərəfindən ki, bu preparatların təyini uyğundur mu, nə dərəcədə doğrudur. Çünki bu yaşda artıq süd vəzidə müəyyən bir problemlər ola bilər ki, həmin preparatların təyini problemin daha çox inkişaf etməsinə səbəb olsun. Aydındır. Doktor, öncə bir yaş qrupunu öyrənim, sizdən sonra əlamətlərinə keçək. Məsələn, daha sıx görülən yaş hansıdır? Daha sıx süd vəzi xərçəngi yaş artdıqca artar. Düzdür, cavan qadınlarda da görünür. Yəni, bunu vurğulamalıyıq, insanları qorxutmaq üçün yox. Ona görə ki, bəzən olur ki, mən cavanam, sinəmdə bir düyün var, bu düyün xərçəng olmaz deyib düşünürlər və müayinələrə gec qalırlar. O baxımdan qeyd etməliyik, hər yaşda rast gəlinə bilir. Amma daha çox rast gəlinir, 40 yaşından, 45 yaşından sonra rast gəlinir və 49-45 55-60 yaşlı qadınlar arasında, ölüm səbəbləri arasında ilk sıralarda gedir. Və bu baxımdan mütləq yaş artdıqca süd vəzi xərçəngi artdığına görə hər bir xanım yaş artdıqca daha çox süd vəzilərinə diqqət ayırmalıdırlar, vaxt ayırıb ən az ildə bir dəfə müayinədən keçməlidirlər. Biz elə birazdan əlamətlərinə də toxunacaq. Mən bu arada vurğulamaq istəyirəm ki, Bioloji Təbabət Klinikasının Masallı filialı da var, Göyçay filialı da var və doktorumuz davamlı olaraq həmin filiallarda da olur, xanımlarımızı qəbul eləyir və bizim söhbətimizə tə başlamazdan öncə mən bir elan vermişdim tamaşaçımız üçün ki, oktyabr ayının sonuna qədər hal-hazırda studiyamızda gördüyünüz onkoloq-mamoloq Rəna Niftəliyevanın qəbulu hər bir filiala aiddir. Eyni zamanda Bakıda da fəaliyyət göstərən klinikaya aiddir. Qəbul ödənişsiz olacaq. Burada müayinələr nəzərdə tutulmur. Bu diqqətinizdə olsun. Doktorun qəbulundan söz gedir. Yəni, bu da gözəl bir şansdır əslində xanımlarımız üçün. Gedib bir ən azından şübhəniz varsa doktorla məsləhətləşmək üçün, görüşmək üçün ya da indiyə qədər müalicə alıb dayanmışsınız o sənədlərinizi bir müzakirə eləmək üçün və davamı lazım olarsa
müayinələrdən istifadə edib müalicə almağınız üçün doktorumuz həftənin 5-ci günü Masallı klinikasında, filialında daha doğrusu, həftənin 3-cü günü isə Göyçayda olur və burada da bu sözü keçən bölgələrimizdən və onların ətrafında olan şəhərlərimizdən, rayonlarımızdan insanlar rahatlıqla gedib doktorla birlikdə görüşüb danışa bilərlər. Çünki onkoloq, mamoloq sahəsi biraz bölgələrimizdə çətin tapılır. Sırf qadın mütəxəssis olaraq bir qədər çətin tapılır. Və xanımlarımız bəzən bu səbəbdən həkimə getmirlər və yoxlanmırlar. Rəna xanım bölgələrimizə gəlir. Həm Masallıda, həm də Göyçayda gedib görüşə bilərsiniz. Yeri gəlmişkən, ekranda da görüntülərimiz gedir. Məsələn, Masallı filialından da görüntülər. Orada çox böyük, əzəmətli bir bina tikilib, gözəl şəraiti var, ən müasir standartlara cavab verən cihazları var və hər cür cərrahiyyə müdaxilələri də aparılır. Bu da diqqətiniz olsun, hal-hazırda görürsünüz həmin kompleksi. Necə ki, Bakıda bir əzəmətli binaları və mərkəzləri və bölgələrdə də belə gözəl mərkəzləri var. Gedib rahatlıqla görüşə bilərsiniz orada həkimlərlə və bütün müdaxilələr necə ki, Bakıda aparılır, Masallıda da aparılır. Əlavəniz mi vardı, doktor? Yox, sadəcə. Yox, əlavəniz. Qısa bir reklam fasiləmiz olacaq yer gəlmişkən. Biz fasilədən sonra davam edəcəyik. Doktorumuz studiyamızdadır və biz hal-hazırda canlı yayımdayıq. Sual olan tamaşaçılarımız həm ölkəmizdən, həm də ölkə xaricindən bizi yığa bilərlər və suallarını rahatlıqla ünvanlaya bilərlər. Qaldı ki, bioloji Təbabət klinikasına müraciət etmək istəyən tamaşaçımıza biz ekranda telefon nömrələrini sizə təqdim edirik, ünvanı təqdim edirik, rahatlıqla müraciət edə biləsiniz deyə və filiallarına da müraciət eləmək üçün həmin nömrələrdən suallarınıza cavab tapa bilərsiniz. Bütün mütəxəssislər davamlı olaraq həmin filiallarda olurlar, gedib orada yerli olaraq pasiyentlərlə görüşürlər və bəzən də xroniki xəstəliklərdən əziyyət çəkən bir çox insanlar var ya da davamlı olaraq müalicəsini almalı olan insanlar var ki, onlar üçün çox böyük hədiyyədir bu mütəxəssislərin paytaxtdan məhz yerli olaraq həmin o filiallara gəlməsi və sizinlə elə yerindəcə görüşməsi. Siz artıq əziyyət çəkib paytaxta gəlməyəcəksiniz və hal-hazırda gördüyünüz bu görüntülərdə də filialları olan Masallının görüntüləridir. Orada mütəxəssislərin apardığı müayinələr, eyni zamanda insanların müraciəti və istifadə etdikləri cihazlar və s. biz dəfələrlə bu barədə görüntüləri təqdim eləmişik və orada çalışan, fəaliyyət göstərən mütəxəssislərimiz studiyamızda olur və oranın üstünlükləri barəsində də hər zaman sizə məlumat verirlər. Biz bugün danışdığımız sahə isə, mövzu isə xanımlarımıza aiddir və biz süd vəzi xərçəngindən danışırıq ki, oktyabr ayı ümumiyyətlə dünyada məhz xanımlarımızın, bütün dünyanın qadınlarının diqqətini bu mövzuya çəkmək üçün məhz bu ayı, çəhrayı ayı belə deyək, nəzərdə tutublar. Doktorumuzdan soruşacağım reklamlardan sonraki niyə çəhrayı ayı, niyə sırf çəhrayı rəngi seçildi və bu mövzuda dünyanın bir çox məşhur kosmetik, nəhəng kosmetika şirkətləri var ki, onlar da çox ciddi tədbirlər görürlər bu ayla bağlı və xanımlarımızın maksimum diqqətini çəkməyə çalışırlar. Qısa bir fasiləmiz olacaq, sonra yenə burada olacaq. Müzakirəmizə davam edirik. Mən reklamlardan öncə doktorumuzdan soruşmuşdum ki, niyə məhz çəhrayı rəng seçildi bu simvol olaraq və niyə çəhrayı lent bütün dünyada məşhurlaşdı məhz süd vəzindən qorunma gününə diqqət çəkmək üçün. Niyə doktor? Bugün doktorumuz geyimində də bunu sirayət etdirib. Yəqin ki, çəhrayı rəng xanımların ən sevdiyi rəng olduğuna görə bu belədir. Çəhrayı lent bu süd vəzi xərçənginlə mübarizənin bir simvolıdır. Və çəhrayı lent nə deyir bizə? O deyir ki, vaxtaşırı süd vəzi müayinələrindən keçin. Qorxmayın süd vəzi xərçəngindən, sadəcə bu barədə məlumatlı olun və yaxınınızdakı xanımlara da diqqətinə çatdırın ki, süd vəzi müayinələrindən vaxtaşırı keçmək lazımdır. Aydındır. Yəni, qadınlar bunu sadəcə yadda saxlasın və diqqətində qalsın deyə. Doktor, əlamətlərinə keçək yavaş-yavaş xanımlarımıza əlamətləri deyək. Çünki bəzən süd vəzi xərçəngindən əziyyət çəkən xanımlarımız da bu barədə danışıb, ətrafdakı xanımlarla hər hansı bilgilərini paylaşırlar. Burada doğru olan, yanlış olan nədir? Və ümumiyyətlə, əsasən süd vəzinin əlamətləri nə vaxt başlayır və hansı əlamətlərlə başlayır? Süd vəzi xərçənginin əsas əlaməti süd vəzidə və yaxud da qoltuq altında bir şişliyin olmasıdır. Ələ deyən bir kütlənin olmasıdır. Yəni, hər kütlə xərçəng deyil. Süd vəzidə çox kütlələr əllənə bilər. Fibroadenoma, kistalar, fibrokistik dəyişikliklər və s. Amma süd vəzidə bir düyün əllənirsə, bu düyün xərçəng olmaz deyib dayanmamalıyıq. Müayinədən keçməliyik. Qorxmadan sadəcə müayinədən keçməliyik. Yalnız 10% düyünlər xərçəng düyünləri
statistik olarak çıxır. Ama biz bilmirik ki, biz hansı 90%-in ya 10%-in içerisindeyik. Buna göre de bir qədər ehtiyatlı olmalıyıq. Süt vəzi də əllənən bir düyün. Əgər bu düyün qoltuq altı linfa düyünlərinə metastaz verərsə, bu zaman qoltuq altında da bir şişkinlik əllənə bilər. Və bəzən belə olur ki, süt vəzindəki düyün çox balaca olur və birinci əlamət kimi qoltuq altı linfa düyünlərinin böyüməsi, qoltuq altındakı bir şişliklə biz bunu aşkarlaya bilərik. Və bu aşkarlamanın ən yaxşı üsulu ayda bir dəfə xanımların öz-özünü süt vəzi müayinəsi aparmasıdır. Hər bir xanım 20 yaşından yuxarı ayda bir dəfə öz-özünü süt vəzi müayinəsi aparmalıdır və bunun üçün uyğun dönəm cavan qadınlar üçün menstruasiya sikli bitdikdən 2-3 gün sonra, menopazal xanımlar isə ayda bir dəfə ayın əvvəli özü üçün gün ayırmalıdır, özünə vaxt ayırmalıdır ki, bu müayinələri etsin və süt vəzidə hər hansı bir dəyişiklik görərsə, həkim müayinəsindən keçməlidir. Deməli, gün və zaman önəmlidir. Sonraki əlamətlərdən süt vəzi dərisindəki dəyişiklikləri görə bilərik. Bu dəyişikliklər əsasən süt vəzidə dərisində bir qızartının olması, çuxurlaşmanın olması, süt vəzi dərisinin qalınlaşması, içəriyə doğru dartılması, portağal qabığına bənzəməsi kimi əlamətlərin olması, hər hansı bir yaranın əmələ gəlməsi süt vəzi xərçənginin əlaməti ola bilər. Gilədə bəyən bir dəyişiklər olur, süt vəzi giləsində ekzemaya bənzər qabıqlanmalar, çuxurlaşmalar, müəyyən bir yaranın əmələ gəlməsi zamanı. Eyni zamanda gilədən qanlı axıntı, uzun müddət şəffaf axıntıların olması bu süt vəzi xərçənginə bir işarə ola bilər və bu zaman durmadan həkim müayinəsindən keçmək lazımdır. Və bir ən çox narahat edən nədir? İnsanlar arasında belə bir fikir var ki, süt vəzi xərçəngi ağrı verməz. Və məndə belə bir düyüm var, ağrı vermir, ona görə həkim müayinəsindən keçmirəm. Bu çox yanlış bir fikirdir. Bəzən süt vəzi xərçəngi çox balaca bir düyün olur, amma onun ağrıları olur. Bu baxımdan hər hansı bir düyün ağrı vardır və ya yoxdur. Bunu yalnız həkim araşdıracaq ki, bunun səbəbi sadəcə bu düyün nə düyünüdür və ona uyğun müayinə seçəcək, ona uyğun müalicə planları quracaq. Sonraki əlamətlərdən, gecikmiş əlamətlərdən qolda şişkinliyin yaranması, hər hansı bir orqan nahiyədə ağrılar və s.-ni göstərə bilərik. Doktor, mən bir də istəyərdim prolaktin barəsində bir qədər danışasınız. Prolaktin bəzən xanımlarımızda yüksək olur, düşmür və bunun da dəfələrli müalicəyə getmək məcburiyyətinə qalırlar. Bunun nə dərəcədə təsir ola bilər süd vəzlərinə? Prolaktin hipofiz vəzidə ifraz olunan bir hormondur. Bu, ən çox hamiləlik dönəmində miqdarı artmağa başlayır. Bu süt vəziləri süt verməyə hazırlayır və süt vermə dönəmində miqdarı yüksək olur. Sonraki dövrdə süt verir laktasiyadan təxminən 1-6 ay ərzində yavaş-yavaş normaya düşməlidir ki, süt vəzidə tamamilə sütlü ifrazat kəsilsin. Bəzən prolaktin hormonu stres nəticəsində qalxa bilər, xüsusən gec yatıb, gec duran insanlarda prolaktinin miqdarı arta bilər və bu kimi hallar olduqda süt vəzi ağrılarına səbəb olur və fibrokistik xəstəliyin əmələ gəlməsinə səbəb ola bilər. Çünki süt vəzidə kistaların əmələ gəlməsinə səbəb olur. İçi sütlü maye ilə dolu kisəciklərdir kistalar və kistaların da növləri var. Süt vəzidə ağrı verirlər, ağrı ilə özlərini bir uza verirlər. Bu ağrını bəzən hamar, hərəkətli düyünlər kimi əllənə bilərlər. Kistaların növləri var, sadə kistalar var, bəsit kistalar. Onlar süt vəzidə bir və ya bir neçə ədəd ola bilərlər. Sadəcə ölçüsü çox böyük olduqda göynəmə kimi ağrılar verir və diskomfort yaradır. Bu zaman biz sadəcə kist içərliyini boşaldırıq adi iynə şpritz vasitəsi ilə və uyğun müalicə yazırıq ki, hormon normallansın və yaxud da kistlərin əmələ gəlməsinə səbəb olan faktorları götürürük ki, kist yenidən yaranmasın, yenə o kisənin içi dolmasın maye ilə. Bir də kompleks kistalar var, ağırlaşmış kistalar var. Bunların
divarları düzensiz görünür. Divar içərisində bir solid komponent dediyimiz bir şeyler görə bilərik. Bulanlıq mayeli, iltihablaşmış ola bilər və ara kəsmələr ola bilər. Biz kistaları muayene etmək üçün ən yaxşı üsul ultrasəs muayenəsidir. Bioloji Tababət Klinikasında 4D Doppler ultrasəs muayenələrindən istifadə edirik. Bu bizə nə üstünlüklər verir? Hər hansı bir süd vəzi olan bir düyünü prosesi izləyən zaman biz daha çox informasiya alırıq. Düyünün sıxlığı barədə məlumat almaq üçün bir elastografiya eləyirik. Doppler muayenəsi vasitəsilə onun qanlanmasına baxırıq. Məsələn, bir düyün çox qanlanarsa, bu onun bədxəstəli olma ihtimalını artırır və s. kimi bizim muayenə proseslərimizi, sonraki müalicə taktikalarını seçmək proseslərini yüngülləşdirmək üçün bu muayenələr çox geniş imkanlar açır ultrasəs muayenəsi. Doktor, MRT və belə deyək, mamografiya nə zaman olunur? Çünki bəzən xanımlarımız məsələn MRT-dən keçmək istəyir ya da mamografiyadan keçmək istəyir, bunun göstərişini həkim mi verir? Yəni xanımlarımızın öz yanından düşünməsi nə dərəcədə doğrudur və bunlar hərəsi özlüyündə nə kimi məlumatları verirlər? MRT mamografiya süd vəzinin rentgen muayenəsidir. Bu çox asanlıqla aparılır. Ümumiyyətlə süd vəzi muayenələri çox asan bir muayenələrdir. Ona görə ki süd vəzi dəri üzərində əl yetən, göz görən bir yerdə yerləşir. Və mamografiya vasitəsilə süd vəzini iki lövhə arasında sıxaraq onun bir rentgen şəklini alırıq. Süd vəzində olan, hətta UZI ilə görə ultrasəs muayenəsinin görə bilmədiyi kiçik bir şişlər bədxəstəli şiş başlanğıc mərhələdə mamografiyada görülə bilir. Bu baxımdan mamografiyanın süd vəzi xərçəngi üçün aparılan skrinik muayenə dediyimiz muayenələrdə ən öndə gedən mamografiyadır. Həm də mamografiyanı yaşı 40-dan yuxarı, 45-dən yuxarı olan qadınlarda aparırıq. Çünki cavan qadınların süd vəzisi daha həssasdır rentgen şualarına. Bu baxımdan biz zərər və daha yaxşı görüntü alınmır. Süd vəzisi, vəzi toxması sıxdır və s. Bu baxımdan daha çox ultrasəs muayenəsinə üstünlük veririk. Yaşı 35-dən, 40-dan aşağı olan xanımlarda. Maqnit rezonans tomografiyası nə vaxt aparılır? Əgər biz ultrasəs muayenəsində hər hansı bir düyün görəriksə, hər hansı bir patoloji olduğu düşündüyümüz bir proses olarsa, bu zaman cavan qadınlarda maqnit rezonans tomografiyadan istifadə edirik. Daha az şualanma olduğu üçün daha çox informasiya verdiyinə görə. Amma mamografiya əsas skrinik muayenə metodu kimi öz üstünlüyünü hələ ki nə ultrasəs muayenəsi, nə maqnit rezonans tomografiya verməyir. Deməli, süd vəzi xərçəngi xanımlarımızın ayda bir dəfə özünü muayenədən tutmuş, ciddi olan mamografiya və MRT-yə qədər gətirə bilir və bu vəziyyətə görə dəyişir. Amma xanımlarımızın özü üzünü müayinə etməsi, biz bunu dəfələrlə yaşamaq gözəldir. Efirdə müxtəlif efirlər quraraq, hətta aşkaranə göstərmişik. Həkimlərimiz bunu nümunə olaraq göstəriblər. Bu müayinələr necə aparılır? Yəni, yenə də internetdə də araşdıra bilərsiniz bunu. Yəni, o görüntü olaraq o əllərinizi qaldırmanız, hansı nahiyədən və necə özünüzü müayinə etməyiniz. Amma bunu mütləq eləyin. Çünki son dövrlər ciddidir. Hətta doktorumuzla reklam fasiləsində öz aramızda bir müzakirə elədik. Doktorumuz deyir ki, hətta 20-li yaşlarda pasientlərim var. Yəni, bu ciddi göstəricidir bu mövzuda, bu xəstəlikdə ki, deməli, həqiqətən diqqət çəkməyin və dəfələrlə danışmağın ehtiyacı var. Doktor, bir qədər mən istəyərdim, siz az da olsa, çox olmasa geyimlərə də toxunasınız. Zəhmət olmasa, çünki burada alt geyimləri də bildiyimə qədər çox önəmlidir. Nəyə və necə diqqət etsin xanımlarımız? Alt geyimləri əsasən təbii parçalardan olan geyimlərə üstünlük vermək lazımdır. Bu qədər. Təbii materiallar ən çox. Çünki bəzən xanımlarımız da öz aralarında vurğulayırlar ki, hə, sütyenlərə də məsələn diqqət eləmək lazımdır. Həqiqətən burada lap yaxşı olar ki, bunu doktorunuzla ciddi formada bir danışasınız və siz onun məsləhətlərini alasınız. Bir də gənc xanımlarda, gənc qızlarımızda analar gərək diqqətli olsunlar alt geyimlərinin seçiminə qarşı. Doktor, müalicələrinə keçərdik. Keçək müalicəsindən danışaq. Niyə? Çünki xanımlarımız hansı mərhələdə, hansı problemə necə toxunacaq?
olacaklarını bilmirlər. Elə istəsiz müalicə olaraq mastopatiyalardan başlayaq. Üzü o tərəfə doğru gedək daha ciddiyə. Mastopatiya ümumiyyətlə nədir xanımlarımız? Nə dərəcədə diqqət çəkəcək və müalicəsinə necə başlayacaqlar? Mastopatiya süd vəzidə olan fibrokistik dəyişikliklərin adıdır. Biz əvvəllər daha çox mastopatiya deyirdik buna. İndi buna fibrokistoz dəyişiklik kimi yazırıq. Fibrokistik dəyişikliklər süd vəzinin əslində normal toxumasıdır. Bəzən daha çox olarsa, üstünlük olarsa, məsələn, kistlər böyüdür, fibroz toxuma çoxdur. Bunlar ağrı verirlər. Ağrı, ümumiyyətlə, qadınlarda həmişə ağrı həssaslıq olur. Xüsusən, menstruasiyadan əvvəlki günlərdə, əvvəlki 2-3 gün ərzində ağrı ola bilər. Əgər bu ağrılar çox şiddətli deyilsə, normal qəbul olunur. Lakin çox ağrı günlərinin sayı uzanmışsa, həddən artıq diskomfort yaradırsa, bu zaman müayinələrə gəlmək lazımdır və həkim tərəfindən onun səbəbi araşdırılaraq müalicə yazılır. Xüsusən biz bioloji tənzimləyici təbabət preparatları təyin edirik. Bu preparatlar tam təbii tərkiblidir. Qəbula gələn xanımlar çox vaxt məndən soruşurlar, doktor, siz mənə bir ağrı kəsici mi yazacaqsınız? Və yaxud da, doktor, mən hormon dərman qəbul etmək istəmirəm. Biz tamamilə hormon preparatlarından uzaqıq, çünki onların çox əks təsirləri var, yan təsirləri var və ağrı kəsicilər də təyin etmirik. Artıq bioloji tənzimləyici preparatlar, hansı ki tam təbii tərkiblidirlər, onlar çox müxtəlif seçim var onların arasında, çox müxtəlif tərkiblidirlər və onlardan təyin etdikdə 2-3 gün ərzində ağrılar keçib gedir, sonraki aylarda isə yalnız bir həssaslıq qala bilər, bəzən heç bunu da hiss etmirlər və bir şey tövsiyə edirəm, bəzən yanıma gələn xanımlar olur və süd vəzi ağrım var deyə bir yaxınına danışdıqda ondan məsləhət alaraq dərmanlar qəbul edirlər. Hətta süd vəzi xərçəngi bir düyünü olan bir xanım belə, cavan bir xanımın ona buyurduğu dərmanı ki, mən bunu qəbul edirəm, onu qəbul etmişdi, bu isə heç də yaxşı nəticə verməmişdi. Bu baxımdan doğru düzgün müalicə almaq üçün daha yaxşı həkim bu dərmanları hər bir kəsə uyğun, onun vəziyyətinə uyğun, süd vəzinin vəziyyətinə uyğun təyin edir. Bundan başqa mastopatiya xərçəng əmələ gətirərmi deyə sorular var. Əslində, mastopatiya dediyimiz, fibrokistoz dediyimiz dəyişikliklərdə xərçəng riski yox dərəcəsindədir. Yalnız mastopatiya səbəb olan faktorlar eyni zamanda xərçəng də əmələ gətirə bilər. Məsələn, estrogenlərin dominantlığı eyni zamanda süd vəzidə xərçəng də yarada bilər. Bu baxımdan biz əslində mastopatiyanı müalicə etdikdə verdiyimiz preparatlar orqanizmin hormon balansını normallaşdırır və bu baxımdan süd vəzi xərçənginin də qarşısını almış oluruq. Eyni zamanda müayinə zamanı müəyyən süd vəzidə dəyişikliklər rast gəlinir. Məsələn, adenoz, sklerozlaşan adenoz və s. kimi, hansı ki bunlar xərçəng riski daşıyırlar müəyyən dərəcədə. Və bu xərçəng önü xəstəliklərin müalicəsi, bioloji tənzimləyici təbabət üsulları ilə müalicəsi nəticəsində xərçəngin də qarşısını almış oluruq. Süd vəzinin xərçənginin müalicəsi isə xüsusi spesifik müalicə üsulları ilə aparılır. Bu müalicələri taktikasını seçərkən xəstəliyin inkişaf mərhələsinə baxırıq, xəstənin yaşı, onun sağlamlıq durumu, bundan başqa biopsiya nəticələrinə baxmaq lazımdır. Müasir tibbdə biopsiya nəticələri biz çox əlavə müayinələr aparılır, immunistokimiyəvi müayinə, şişin hormon statusuna baxılır. Çünki çox şişlər hormon aslı şişləri olur, xüsusən yaşlı xanımlarda. Və yaxud da şiş üzərində olan hər hansı bir reseptorun varlığında xüsusi target, hədəf terapiya dediyimiz preparatlar təyin olunur ki, metastatik xəstəlikdə belə onlar uğurlu müalicə nəticələri verirlər. Və bu baxımdan süd vəzidə bir düyün olarsa, eyni zamanda süd vəzi xərçəngi olarsa, xanımlara tövsiyəm onkoloqların məsləhəti ilə oturub durmaqlarını tövsiyə edirəm.
Və çox vaxtı bitki insanlar xərçəng diaqnozu alan insanların çox ilk anda çox psixoloji durumları fərqli olur. Yəni Hı-hı. onlar əvvəl onu inkar etmək istəyirlər. Kim onlara deyəndə ki, bu xərçəng deyil, ondan xoşu gəlirlər, onu yanında macalılar və s. çox vaxt yanlış yola gedirlər. Hı-hı. Sonra nə olur? Şiş böyüyür, yuxarı mərhələdə artıq biz onkoloqlar bir şey eləyə bilmirik. Hı-hı. Və çox çox təəssüf eləyirəm. Bəzən görürəm ki, xanıma vaxtında birinci mərhələdə şiş aşkarlanıb, diaqnoz qoyulub, amma o bir fitoterapevtin, bitki müalicəsi eləyən bir insanın yanına gedib və yanlış müalicələr alıb və buradan tam məsuliyyətlə deyirəm ki, hələ elə bir bitki yoxdur ki, süd vəzi xərçəngini tam müalicə eləsin, onu yoxa çıxartsın. Yəni bu müalicələri almaq üçün mütləq onkoloqun müalicəsini onkoloqa müraciət etmək lazımdır. Və müalicələr cərrahi müalicədən, əgər şiş biraz yayılıbsa kimyəvi dərmanlardan istifadə olunur, kimyoterapiyadan, şua müalicəsindən istifadə edirik və şişin üzərindəki reseptorlara uyğun olaraq, hormon reseptorlarına uyğun olaraq hormonal müalicələrdən istifadə edirik. Yeri gəlmişkən, məsələn, belə hallar olur. Biz hormon müalicələri təyin edirik. Bunlar uzun müddətli təyin olunurlar və doğrudan da xanımları qoruyurlar. Məsələn, əvvəllər 5 il təyin etdiyimiz dərmanlar, sonralar tədqiqatlar göstərdi ki, əgər bu xanımı qoruyursa, niyə biz bunu 5 il verək? Qoy bunu nə qədər uzun müddət verək və eyni zamanda reseptora öyrəşmə yaranında onu dəyişə biləcəyimiz digər preparatlar var və bunu biz onkoloqlar bilirik. Hı hı. Və bir xanımlar var idi mənim yanıma gələn, onların dərmanını fitoterapevtlər dayandırmışdı ki, bu hormon müalicəsidir, siz niyə bu dərmanı? Və müəyyən müddətdən sonra metastazlarla ağırlaşmışdı xəstəlik, hı hı. amma halbuki o dərmanı içsəydi, bu xəstəlik təkrarlama riski sıfırlanmış qədər idi. Ona görə tövsiyəm odur ki, mütləq bir şiş varsa, bir onkoloji şiş varsa, mütləq onkoloqa müraciət etmək lazımdır. Hı hı. Və burada qeyd etmək istəyirəm, bioloji tənzimləyici tababətin onkoloji xəstəliklərin Bəli. Müalicəsində rolundan. Bəzən düşünürlər ki, biz bir alternativ tipik, məsələn, tibbik. Bu alternativ tip deyil bioloji tənzimləyici tababət. Bioloji tənzimləyici tababət palliativ tipdir, yəni tamamlayıcı bir tipdir. Məsələn, biz nə vaxt mən xanımlara yardım edirəm? Kimyoterapiyanın ağırlaşmaları zamanı ki, ağırlaşmalar verir, bəzən müəyyən müddətdən sonra bu müalicəni davam etmək mümkün deyil, sümük iliyini baskılayır, qan azlığı yaradır, qan hüceyrələrinin sayı artır. Ürək problemləri. Bəli, ürək, qaraciyər, böyrək problemləri və s. yarana bilər. Bu halda biz bioloji tənzimləyici tababət çox yardıma gəlir. Orada olan müxtəlif drenaj, detoks preparatların köməyi ilə belə insanlara kömək edirik ki, onlar sonraki mərhələ müalicələrini rahatlıqla davam edə bilsinlər. Eyni zamanda biz bioloji tənzimləyici tababətdən müalicəsi mümkün olmayan, yəni klassik müalicəsi mümkün olmayan xəstəli, məsələn, hər hansı bir xəstə yaşlı bir şəxsdir, onu başqa müalicə üsulları ilə müalicə etmək mümkün deyil. Əməliyyat əks göstəriş var, kimyoterapiya əks göstəriş var, orqan patologiyaları var, yaşa bağlı və s. Bu zaman bioloji tənzimləyici tababətlə xərçəng xəstəliyinin inkişafı nəticəsində meydana çıxan simptomlar var. Məsələn, ağrı simptomu, iştahsızlıq, arıqlama, qəbizlik və s. kimi əlamətlər ortaya çıxır və bu əlamətləri biz bioloji tənzimləyici tababətlə ortaya götürə bilirik. Ona görə ki, təyin etdiyimiz dərmanların yan təsirləri yoxdur, onların əks təsirləri yoxdur, ziyansızdırlar tam və s. Və yüksək dozalı vitamin C tətbiq edirik onkoloji xəstələrin müalicəsində. Mən Almaniyada konfransda iştirak etmişəm. Orada dünyanın müxtəlif ölkələrindən həkimlər gəlmişdilər. Müxtəlif yüksək dozlu vitamin C-ni tək onkoloji xəstəlik müalicələrində deyil, eyni zamanda virus xəstəliklərinin müalicəsində onu ən güclü dərman kimi buyurdular. Bunu biz koronavirusun müalicəsində gördük, xüsusən Türkiyədə, Çində belə bir tədqiqatlar oldu ki, doğrudan da yüksək dozalı vitamin C işlədilən pasientlərdə ağırlaşma olmadı koronavirus tərəfindən. Ümumiyyətlə, doktor, hətta vitamin C ilə bağlı bir məqamı da eşitmişdim ki, ürək qan damar sistemi xəstəliklərində araşdırmasında idman eləyən və vitamin C içən pasientlər arasında hardasa eyni nəticənin olması
ki demeli vitamin C ürək qan damar sistemi xəstəliklərində də kifayət qədər dediyiniz kimi ciddidir. Vitamin C bizi stresə dayanıqlı eləyir. Bütün canlılar, məməlilər, onlar stres zamanı, məsələn bir şir ovunun dalınca qaçdığı anda və s. ya bir onun ovu qaçırsa, onun bədənində vitamin C sintez olunur ona lazım olan qədər. Amma həyat dönəmində, ontogenezdə insan vitamin C sintez etmək fermentini itirib. Hansısa bir mutasiya baş verib və bu biz insanlar vitamin C-ni kənardan almaq məcburiyyətindəyik. Və stres zamanı, xronik xəstəliklər zamanı, xüsusən onkoloji xəstəliklər zamanı vitamin C-yə ehtiyacımız artır. Və yüksək dozalı vitamin C istifadə etdikdə xəstələrin əhval-ruhiyyəsi yaxşılaşır, onların iştahı yaxşılaşır, intoksikasiyanı götürür, ağrıları azaltmaq qabiliyyəti var. Eyni zamanda onun şiş əleyhinə təsiri var. Məsələn, Almaniyadan gəlmiş həkim orada öz təcrübələrini danışırdı, öz tədqiqatlarını. O 60-120 qram arasında sutka ərzində vitamin C köçürtmüşdür. Xəstələrinin vena daxili köçürürlər. Çünki həddən yüksək doza 3-4 qramdan artıq mədə bağırsağın onun sorma qabiliyyəti yoxdur. Və bu xəstələrdə şiş prosesinin dayandığı, geri getdiyi və yaşam müddətində heç bir ağrının olmadığını Sübut etmişdi. Doktor, çox üzr istəyirəm, bizim vaxtımız yekunlaşır. Həqiqətən sizin verdiyiniz məlumatlar çox önəmli və çox dolğun idi. Əminəm ki, xanımlarımız diqqətli oldular və dinlədilər Rəna doktoru və bundan sonra onun məsləhətlərinə, dediyi o məqamlara xüsusi əməl eləyəcəklər və diqqət eləyəcəklər. Əsas odur ki, sağlam olasız. Çünki sağlamlıq həqiqətən insan üçün çox vacibdir və insan sağlam olmadığı halda heç nəyi düşünməz. Minnətdaram doktor sizə, çox sağ olun və klinikanızın rəhbərliyinə və sizə təşəkkür edirəm bu fürsəti yaratdığınız üçün xanımlarımıza. Bizə ayrılan vaxt yekunlaşır, özünüzə yaxşı baxın. Sağ olun.